Sürücülərin nəzərinə bu avtomobil yolu ödənişli olacaq. Horadiz, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolu istifadəyə verildikdən sonra ödənişli olacaq. Bunu Reportun Zəngilana ezam olunmuş müxbirinə açıqlamasında Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin nümayəndəsi Ziyəddin Həsənov bildirib. O qeyd edib ki, ödənişli yolun paralelində Horadiz, Cəbrayıl, Zəngilan istiqamətində ikinci texniki dərəcəyə uyğun olaraq alternativ pulsuz yol artıq çəkilib, istismara verilib. Yeni ödənişli magistralsa birinci texniki dərəcəyə uyğun tikilir və daha yüksək təhlükəsizlik, hərəkət rahatlığı və sürət təmin edəcək. Horadiz, Zəngilan, Ağbənd avtomobil yolunun ümumi uzunluğu 123,6 km təşkil edir və layihənin 2026-cı ilin ikinci yarısında yekunlaşdırılması planlaşdırılır.